Akşamınız xeyir dostlar. Bura Mida 2 ərazisidir. Gördüğünüz kimi Hal marketin karşısında dayanmışıq. İnsanlar buradan çıxıb deməli evlerine getmək üçün bax gördüğünüz bu karşıdaki bu yolla hərəkət edirlər. Bu yol Mida 2'nin içerisinden geçen ikinci dereceli yol. Gördüğünüz gibi burada piyada yol keçidi var. Zebra var. Şimdi ben bu zebra ile keçirəm birinci dereceli yola. Bu birinci dereceli yol Hövsan kəndi ilə ve Zeytun yaşayış sahəsi ilə Mida ərazisini birbirinden ayırır. Görürsünüz ki burada bu yolda maşınlar necə sürətlə hərəkət edirlər. Bak karşı tərəfdə də görürsünüz maşınlar gəlir. Amma bu yolu keçmək üçün heç bir nə piyada keçidi, yəni zebra zolağı, nə bir üst keçid var. Bu yolda maşınlar təxminən 80, 100, 120 saatda təxminən 80, 100, 120 kilometr sürətlə hərəkət eləsələr də heç bir yol nişanı yoktu. Yani yaşayış məntəqəsinin yanından keçen yol olduğu halda burada heç bir yol nişanı qoyulmayıb. Sürət həddini gösteren nişanlar da yoktur. Sürəti müəyyən edən, məhdudlaşdıran radarlar da qoyulmuyor. Gördünüz mü? Bak bu su maşını hansı sürətlə keçib getdi. Burada yalnız bir yerde, bircə yerde piyada yol keçidi, zebra var. O da karşıda gördüğünüz hemen o yük maşınlarının dayandığı yerden biraz o yanda bir yerdedir. Ama bu Mida ərazisində Mida ərazisinin karşısından keçen bu yolun uzunluğu təxminən bir 3 kilometrdir. 3 kilometrlik yolda bir yerde zebra var. Bak bu yolu keçmək üçün gərək gözləyəsən ki, bak belə maşınlar seyrəlsin, burada biraz seyrəklik olsun. O da çok nadir hallarda olur. Ve ondan sonra bu yolu keçəsən. Bu yolda qəzalar olub. Bak karşıda gördüğünüz o deməli avtobusların, yük maşının dayandığı hissədə bir dəfə bir maşın yaşlı bir kişini vurub və kişi yerində də eşitdiyimə görə vəfat ediyor. Bax indi maşınlar gözləyirəm ki seyrəlsin, mən keçim o tərəfə. Bax hər iki tərəfdən maşınlar gəlir. Mən özümün məcburan o maşınların insanlar yəni özləri məcburan bəzən bu maşınların qabağına atmalı olub həyatları ilə risk edirlər. Bax keçirəm yolu, bax görürsünüz maşın gəlir, mənə çatdadır. Keçəndən sonra burada karşıda da deməli demir yolu var. Demir yolunun o bir tərəfindən də başka bir şose yolu keçir. Gördüğünüz gibi o yolda da maşınlar oradan yüksek sürətlə keçirlər ve orada da heç bir yol nişanı, piyada keçidi, radar, yani yol hərəkətini tənzimləyən heç bir qurğu, heç bir vasitə yoxdur. Bak beləcə insanlar deməli bu Hövsan kəndindən, Zeytun yaşayış sahəsindən deməli Mida 2, Mida 1 ərazisinə gəlmək üçün həyatlarını riskə atırlar. Kimsə deyə bilər ki, bu ərazidə bizim nə işimiz var, gəlməyə bilər ki. Amma niyə gəlməyək ki? Tutaq ki, burada bax gördüyünüz kimi aptek var, Al market var, biraz irəlidə bazar store var. Buralar biraz daha abaddır. İnsanların yürüyüş etməsi, gəzintiyə çıxması üçün və yaxud skamyada oturup hava alması üçün buralar daha rahatdır. Odur ki, insanlar istəsəməz bura gəlirlər və buradakı avtobus dayanacağından da istifadə edib səhər-səhər işə gedir, axşam işdən qayıdırlar. Odur ki, bu yollarda mütləq bir tənzimləmə aparılmalı, yol nişanları, piyada keçidləri qoyulmalı, svetoforlar quraşdırılmalı, svetoforlar ve radarlar quraşdırılmalıdır. Diqqətinizə görə sağ olun.